Afispaşayev bildiyiniz kimi İlham Əliyevin həyat yoldaşı Mehərbân Əliyevanın əmsidir Afispaşayev Xalq Cəbhəsi hakimiyyəti vaxtı 1992-ci ildə Amerika Birləşmiş Ştatlarına təyin olunan bizim ilk səfrimizdir. 2007-ci ilə yoxsa 2008-ci ilə qədərdə. 7-ci ilə qədər də orada səfir kimi fəaliyyət göstərdi. Hazırda Azərbaycan Diplomatik Akademiyasının rektorudur. Bu efirdə gördüyünüz kitab Hafs Paşaevin yazdığı kitabdır. 2007-ci ildə dərc olunub. Bir səfrin manifesti qoyub. Adın atasının bildiyiniz kimi Mirzəlal Paşaevin oxşar adda bir kitabı olmuşdu, Bir Gəncənin manifesti. Və bu da indi ona atasının kitabına uyğunlaşdırıb kitabına ad seçib. Bu kitab çox maraqlı kitabdır, hörmətli tamaşaçılar. Mən bu kitabın haqqını verən bəlkə də az sayılı Azərbaycanlılardanam. Azadlıq qəzetində yanan olmasın 2 səhifə bu kitab haqqında e, məqalələr yazmışam. Yadınızda varsa ötən yayda da bu kitabdən bir hissəni sizin üçün oxumuşdum. YouTube-da istəsəniz taparsınız. Bu gün isə mən Qarabağla bağlı Hafiz Paşa evin çoxunuzu təəccübləndirəcək bir qeydini oxuyacağam burdan. Ümid edirəm ki, sizin çoxunuz üçün bu şok təsiri qayacaq. Məlumat verim ki, müstəqil bu kitab 2007-ci ildə Hafiz Paşayev səfərlikdən gələndən sonra yazılıb. Kitabın xatirələr hissəsi ilə bağlı növbəti proqramlarda danışaram. Bu kitabda Heydər Əliyev bilmirəm şuurlu, bilmirəm qeyri-şuurlu şəkildə çox ciddi formada tənqid olunub, aşağılanıb hətta deyərdim. İndi isə kitabın kitabda dərrc olunmuş Müstəqillik və münaqişə adlı məqalədən sizə 3 kiçik parça oxuyacağam. Müstəqillik və münaqişə məqaləsini isə Hafiz Paşayev 1995-ci ildə yazıb. Özünün dediyinə görə, yəni məqalənin aşağısına o tarixi qoyub.